Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Dünən axşam saatlarında Xarkovun raket ateşinə tutulması zamanı 4 Azərbaycanlı həlak olub. Yeni Sabah.az xəbər verir ki, bunu APA-ya açıqlamasında Ukrayna Azərbaycanlıları Radasının Lvov vilayəti üzrə sədr mavini Mahmud Qurbanov deyib. O bildirib ki, Xarkovda restoran sahibi olan Emin adlı şəxs onun xanımı və iki övladı həlak olub. Hazırda onların evi olan ərazi rusların nəzarətindədir. Ona görə də meyitlərin ərazidən çıxarılmasında problem yaranıb. Xarkovda yaşayan azərbaycanlılar bu məsələ ilə məşğuldurlar deyə Mahmud Qurbanov vurğulayıb. Rusiya minə yaxın muzlu əsgəri Ukraynada müharibəyə daxil etməyə hazırlaşır. Axar.az xəbər verir ki, bu barədə ABŞ-ın CNN telekanalı iddia edib. Daha əvvəl Ukraynaya gətirilən muzlu əsgərlər Kiyev vilayətində müqavimətlə üzləşib. Döyüşlər başlayandan bəri 200 muzlu əsgər öldürülüb. Buna görə də Moskva minə yaxın muzlu əsgəri Ukraynada müharibəyə daxil etməyə hazırlaşır deyə məlumatda bildirilib. Ukraynada müharibə nə qədər davam edə bilər? İndi bütün dünyada bu sual ətrafında geniş müzakirələr gedir. İnternetdə yayılan video kadrlardan belə nəticə çıxarmaq mümkündür ki, işğalçı Rusiya ordusu Ukrayna torpaqlarında batıb qalıb. Rus ordusunun canlı itkilərinin miqyası getdikcə artır. Hərbi texnikası məhv edilir. Rusların ölkənin şərq hissəsində taktiki uğurları qeydə alınsa da, bu irəliləyişlərin Putin hakimiyyətini məqsədlərinə çatdıracağı şübhə doğurur. Qərbin silah, maliyyə yardımı ilə müqaviməti davam etdirən Ukrayna rəhbərliyi isə müttəfiqlərindən daha böyük dəstək tələb edir. Prezident Zelenskinin yayılan müraciətində Ukrayna üzərində hava məkanının uçuşlara qapadılması, ordunun hava hücumunda müdafiə sistemləri və hərbi aviasiya ilə təmin olunması məsələsi qoyulub. Prezident bəyan edib ki, Rusiyanı dayandırmaq mümkün olmasa, işğalçı ordu Berlin darvazalarında peyda olacaq. Beləliklə, müharibənin nə zaman, hansı qüvvənin üstünlüyü ilə bitəcəyi sualı aktuallığını qoruyur. Hərbi məsələlər üzrə ekspert Ədalət Verdiyev bildirir ki, əməliyyatların yaxın zamanlarda başa çatacağı gözlənilmir. Onun sözlərinə görə, Ukraynanın böyük şəhərlərinin paytaxtın müdafiəsi üçün kənardan Kiyevə silah sistemləri, ağır texnika, hava hücumundan müdafiə və aviasiya verilməlidir. Bunlar olmasa, Ukrayna maksimum Kiyevi bir həftə qoruya bilər deyə ekspert əlavə edib. Ədalət Verdiyev qeyd edir ki, Rusiya ordusunun da vəziyyəti yaxşı deyil. Daimi dislokasiya yerlərindən uzaqda yerləşən Rusiya qoşunlarının təminat və təchizatla bağlı problemləri getdikcə artır. Çünki onlar müharibəni daha qısa müddətdə başa vuracaqlarını hesablamışdılar. Ona görə də Krımın işğalında olduğu kimi daha böyük ehtiyatlara gərək duymamışdılar. Hazırda intensivlik artıb. Ordu hissələri təchizata ehtiyac duyur. Ümid edirəm ki, qarşıdakı bir həftə ərzində Ukrayna ordusu ciddi müqaviməti davam etdirə biləcək. Ədalət Verdiyevin sözlərinə görə, Rusiya Kiyevi işğal etsə belə, döyüş əməliyyatlarının tam başa çatması, sabitliyin bərpa olunması baş verməyəcək. Ukrayna xalqı işğalçıya qarşı lokal müqavimətini davam etdirəcək. Bu müqavimətə partizan müharibəsi demək daha doğru olar. Müqavimətin ayrılarla, bəlkə də daha uzun müddət davam edəcəyi gözləniləndir. Ekspert qeyd edir ki, sanksiyalarda Rusiyaya iqtisadi, hərbi və sənayesi baxımından ciddi təsir edəcək. Rusiya bunu qarşıdakı həftələrdə daha ağırlı hiss edəcək. Ancaq nəzərə alaq ki, sanksiyalar Şimali Koreya, İran kimi Rusiyadan daha zəif olan ölkələrin çökməsinə səbəb olmayıb. Ona görə də Rusiyanın tamamilə çökməsinə deyil, zəifləməsinə gətirib çıxaracaq. Müdafiə Nazirinin keçmiş müavini Polkovnik Mehman Səlimov bildirib ki, Ukraynada gedən müharibə ona Napolyonun Moskvaya, Hitlerin isə Rusiyaya girməsini xatırladır. Dünyada hər kəsə aydındır ki, Rusiya və Ukrayna hərbi potensialına görə üz-üzə dayana bilməz. Ukraynalılar Rusiyanı ölkənin içinə buraxdılar, şəhər döyüşlərinə cəlb edib, onların ağır texnikalarını məhv etməyə başladılar. İngiltərədən, ABŞ-dan, Almaniyadan göndərilən Stinger tank vuran raketləri Ukrayna ordusuna çox kömək oldu. Rus tanklarının, hərbi texnikasının bu raketlərdən qaçmaq imkanı yoxdur. Türkiyə istehsalı olan bayraqdarlara isə az qala səcdə edirlər. Bayraqdarlarla Rus hərbi texnikası kütləvi şəkildə məhv edilir. Rusiya bu yeni nəsil silahları qarşı heç nə edə bilmir. İnternetdən görürük, Rus əsgərləri acından qırılır. Texnikanın yanacağı qurtarıb, atıb qaçırlar. Bu tanklar uzaq məsafə qət ediblər. Onların ehtiyat yanacağı maksimum 350 km çatır. Yanacaq gəlmir, ərzaq tükənib. Ona görə də Rus ordusu Ukraynada kütləvi şəkildə qırılacaq. Polkovnik hesab edir ki, təcavüzün hansı müddətə qədər davam etməsi Rusiyada əhalinin Putin hakimiyyətinə qarşı etirazlarının miqyasından asılı olacaq. Böyük ehtimalla Putin hazırda Moskvada və ya Sankt-Peterburqda deyil.
o hardasa bunkerdə gizlənib. Nə məlumat verirlər, onunla kifayətlənir. Hərbi elita isə Ukraynada baş verənləri ona olduğu kimi çatdırmır. Çünki diktatordan qorxurlar. Buna görə də Putin də düzgün qərar verə bilmir. Səlimovun fikrincə, Rusiya ordusu uzun müddət müharibə aparmaq gücündə deyil. Putin və ətrafı qısa müddətdə Ukraynanı işğal edəcəyini düşünürdü. Ancaq Rusiya hakimiyyətinin öz gözləntiləri özünü doğrultmadı. Bunlar hesablamışdılar ki, əhali onları gül çiçəklə qarşılayacaq, hökumət çökəcək və s. Amma biz bugün görürük ki, bütün Ukrayna xalqı, hətta bu ölkədəki ruslar da işğalçı orduya qarşı vuruşur. Ukrayna xalqı rus ordusuna qarşı yumruq kimi birləşib. Xalqı isə məğlub etmək mümkün deyil. Əksinə, Rusiya ordusuna böyük zərbə vurulacaq. Ona görə də hesab edirəm ki, müharibə uzun çəkməyəcək. Həqiqətləri görən Rusiya xalqı ayağa qalxaraq müharibənin dayandırılmasına nail olacaq. Ukrayna ordusu Xarkov istiqamətində işğalçıya aid 3 tankı məhv edib, birini isə qənimət olaraq ələ keçirib. Azpolitika.info xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin Telegram kanalında məlumat yayılıb. Məlumatda bildirilir ki, əks hücuma keçən Ukrayna hərbiçiləri düşməni Rusiya ilə sərhəddə doğru sıxışdırmağa nail olub. Ümumilikdə, işğal başlayan gündən indiyə qədər Xarkov istiqamətində 500-ədək Rusiya hərbi texnikasının məhv edildiyi bildirilir. Xarkov Regional Hərbi Administrasiyasının rəhbəri Alyok Sinekbok bildirib ki, silahlı qüvvələrimizi çox ciddi müqavimət göstərirlər. Onlar təcavüzkarın hücumuna tab gətirdilər və indi nəinki cavab verirlər. Əksinə, artıq əks hücuma keçiblər. Məsələn, düşmən xəttini Xarkovdan Sum istiqamətinə tamamilə sıxışdırıblar. Dövlət sərhədində mövqeyləri tuturlar. Onların sözlərinə görə, oxşar vəziyyət Dirqaçev istiqamətində də yaranıb. Düşmən demək olar ki, bütün hücum resurslarını itirib. O, artıq zirehli texnikası ilə belə kütləvi şəkildə hərəkət etmir. Sadəcə olaraq, vəziyyəti araşdırır. 4-5 tank çıxdı, silahlı qüvvələrimiz onları məhv etdi. Vəssalam, onlar qaçıblar. Rəhbər qeyd edib ki, 5-ci sərhəd dəstəsinin sərhədçiləri Ukrayna silahlı qüvvələri ilə birlikdə Sumi vilayətində Ukraynanın dövlət sərhədi xəttində daxil olublar. Xarkov müdafiə qüvvələri mövqeylərini xeyli gücləndirib və döyüş qabiliyyətini artırıb. Ordumuz işğalçının o qədər texnikasını məhv edib ki, onlarla bir neçə ölkənin ordusunu silahlandırmaq mümkün olardı. Rusiya ilə 7 gün davam edən döyüşlərdə Xarkovlular düşmənin 500 vahiddən çox texnikasını məhv edib. Düşmən bunun mümkünsüzlüyünü dərk edib. Şəhəri ələ keçirməyin mümkünsüzlüyünü dərk edən düşmən bizim hava hücumunda müdafiə qüvvələrimizin fəaliyyətindən kənarda, yüksək hündürlüklərdə məkirli şəkildə raket və bomba zərbələri indirir. Alex Nekbukun fikrincə, işğalçılar tezliklə Xarkov vilayətindən kənara atılacaqlar. Reuters'un sorğusuna görə, ABŞ əhalisinin 74%-i Ukrayna səmasının Rusiya üçün qapadılmasını dəstəkləyir. Respondentlərin 80%-i Rusiyadan neft-qaz idxalının qadağan olunmasına tərəfdardır. Bu, önəmli məsələdir. Çünki ABŞ-da qərarların qəbuluna ictimai rəyin çox ciddi təsiri var. Aspolitika.info xəbər verir ki, bu sözləri siyasi şərhçi Şahin Cəfərli Qərbin Ukrayna ilə bağlı mövqeyini şərh edərkən bildirib. Son günlər Qərb siyasətçiləri öz cəsarətsizliklərinə haqq qazandırmaq üçün Ukrayna səmasının uçuşa yasaq zona elan olunmasının 3-cü dünya müharibəsinə səbəb ola biləcəyini deməyə başlayıblar. Halbuki, indiyədək bir həqiqət onlara qəti şəkildə aydın olmalı idi ki, Putin yalnız güc görəndə dayanır və geri addım atır, ekspert əlavə edib. Təhlilçi bildirir ki, NATO öz hərbi gücünə görə, xüsusən hava qüvvələri sahəsində Rusiya ilə müqayisəyə gəlməz dərəcədə güclüdür. Onun sözlərinə görə, Rusiya müharibənin 10-cu günündə hələ də zəif Ukrayna hava qüvvələrini məhv etməyə və samanı nəzarətə götürməyə nail ola bilməyib. NATO-nun bütün imkanları var ki, qısa müddətdə lazımı sayda təyyarə cəlb edərək Ukrayna hava məkanında 24 saat keşik çəkməyə başlasın. Ukraynanın yaxınlığında çoxlu sayda NATO ölkəsi var. Polşa, Rumuniya, Türkiyə, Slovakiya, Macaristan, Bolqaristan. Onların infrastrukturu bu cür əməliyyatın həyata keçirilməsinə tam imkan verir. Bu addımın atılması heç bir dünya müharibəsinə filan gətirib çıxarmaz. Rusiyanın belə bir gücü yoxdur. Və NATO-nun bu qərarına görə nüvə silahı da tətbiq etməz. Hava məkanının bağlanması Ukraynanın müharibədən qələbə ilə ayrılması ehtimalını xeyli yüksəldəcək. Rusiyanın Ukraynanı işğal etməsindən sonra bölgəyə minlərlə Çeçen döyüşçüsü göndərən Çeçenistan lideri Kadyrov, Rusiya lideri Putindən şəhərlərin Çeçen qoşunları tərəfindən sürətlə ələ keçirilməsinə yaşıl ışıq yandırılmasını istəyib. Kadyrovun sözlərinə görə, Putin istədikləri əmri verdikdən sonra Ukrayna bir neçə gün ərzində işğal oluna bilər. Döyüşçülərimizə dərhal Xarkov, Kiyev və bütün digər şəhərləri ələ keçirməyi əmr edin deyə Çeçenistan lideri Rusiya lideri Vladimir Putinə bildirib. Kadyrov Putinə müraciət edərək, yoldaş prezident,
Mən sizin üçün ölməyə hazıram, amma əsgərlərimizin ölməsinə baxa bilmirəm. Çeçen əsgərləri Ukraynada kritik əhəmiyyətli əraziləri tez bir zamanda ələ keçirə bilərlər. Bu da Rusiyanın hərbi əməliyyatlarının öz məqsədlərinə asanlıqla çatmasına imkan verəcək. Xahiş edirəm, gözlərinizi yumun və döyüşçülərimiz bir iki günə hər şeyi bitirsinlər. Yalnız bu, ölkəmizi və xalqımızı xilas edə bilər deyə o ifadə edib. Bildirilir ki, Ukraynada hələ də 12 mindən çox çeçen döyüşçü var.